Yaxşı, gözəl baxımlı qollarla yadda qalan 7 nömrəli oyunçu Rüfət Maksudovdur. Bugün də siz dublə yadda qaldınız. Özdə belə bir kəs gərin keçən qarşılaşmada final mərhələsində 2 gol atmaq təbii ki hər bir oyunçuya nəsib olmur. Təbrik edirik bu münasibətlə və oyun sizə necə bir təəssürat bağışladı? Əli oyun keçdi, maraqlı oyun keçdi. Bütün komanda yoldaşlarımı təbrik edirəm. Həqiqətən kim çempionluğa layiq idi, o da qazandı. Çox sağ olun. Gələn hər kəsə də təşəkkürlər. Çox sağ olun, bir daha təbrik edirik və müdafiə xəttində keçilməz bir dağ olan bugün Elxan Məmmədovla indi müsahibə alaq. Elxan bəy, doğrudan da belə deyək, siz tərəfə top gəldiyindən elə uzaqlaşmalı məcbur idi. Həm top, həm rəqib komanda oyunçuları çox çalışsa da sizi keçmək bugün mümkün olmadı ki və bu da nəticədə də özünü göstərir. Məhz 2-0 hesabı ilə qalib gəlməkdə böyük bir pay sahibi oldunuz. Turnir sizə necə təəssürat bağışladı Elxan bəy? Turnir bizim dostumuz, qardaşımız olan Vüsalın, Allah ona rəhmət eləsin, bütün şəhidlərimizə rəhmət eləsin. Onun adına keçirilən turnirdir və onun adına olan turnirdə biz layiqincə iştirak elədik və bizim rəqiblərimizin hamısı da güclü idi. Hamısına da Allah canlarını sağ eləsin, bir-bir qismət oldu ki, hamısına oynadıq da, layiq olanda finala çıxdı və biz də qalib gəldik. Bir daha təbrik edirik, uğurlarınız bol olsun. Sağ olun, çox sağ olun.